dünən gecə düşmən növbəti dəfə ateşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Sərxan Həsənov Azərbaycanın ərazi bütövlüyü uğrunda gözünü qırpmadan canından keçən vətən oğullarından biri idi. Ailəsinin sözlərinə görə o uşaq yaşlarından hərbçi olmaq istəyirmiş. Böyüyüb boya başa çatdıqdan və hərbçi olduqdan sonra isə istəyi daha da dərinləşir. Və o öz istəyi ilə Füzuli rayonuna təmas xəttində xidmət etməyə başlayır. Və Füzuli uğrunda gedən döyüşlərdə də qəhrəmancasına həlak olur. Qeyd edək ki, gidimizin əmisi də 1-ci Qarabağ müharibəsində şəhid olmuşdu. Sərxanın ta uşaqlıqdan qanında dövrədən vətənpərvərlik hissi onun bir cümlə ilə yaddaşlarda həkk olunmasına səbəb oldu. Gedirəm əmmin qısasını almaq. Çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Mübarək olsun. Mən Həsənov Samirə Məhəmmədəli qızı, Tovuz rayonunun Üstü kəndində anadan olmuşam, ailə qurmuşam Əlbəylidə və iki evladım olub. İki evladım biri böyüyüb hərbiçi arzulayıb, arzusu yerinə yetirmək üçün onu hərbiyə qoymuşam. Qızım da ki, ikinci qrup əlildir. Mən xaiş deyirəm prezidentimizdən, məni işidənlərdən, mənim səsimə səs versinlər. Mən anayam, şəhidin anası Həsənov Sərxan Habiloğlu. İlk şəhidimiz, Tovuza gələn iş şəhidimiz Sərxandır. Yəni, onun istəmirəm ki, mən onun qanı yerdə qalır. Onun qanı yerdə qalmazı torpaq uğrunda şəhid olub. Onun üstündə telefonu olubdu, sənəti olubdu. Mən tələb eləyirəm ki, mənim uşağım 3-4 ayına keçir. Hara gidirəm, icriyada gitmişəm, vankomata da gitmişəm. Yalandan bu qurumdan gəlir yazıyırlar, o qurumdan gəlir yazıyırlar maraqlar. Mən prezidentimizdən çox razıyam. Prezidentimiz deyir, şəhid əlillərindən maraqlanın. Prezidentimiz bunu əmr verir, ancaq buradakılar heç birini eləmir. Mən xaiş deyirəm prezidentimizdən, Mehriban xanımdan. Xaiş deyirəm, siz də anasınız, mənim səsimə səs verin. Mənim oğlumun paltarıdır, mənim oğlumun telefonudur, mənim oğlumun ordenidir və indi heç biri tapılıb gəlmir, heç ordenini gətirib təqdim edən yoxdur ki, bu sənin oğlunun haqqıdır. İlk şəhid 27-si günü ilk şəhid olub, bunun prezidentimiz də təqdim edib bu ilk şəhid verilibdir, xəbərlərdə mənim oğlum verilib. İndi mənim oğlumu itirib, hara gedirəm deyirlər, yaxşı, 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 mən ne yola bilirsiniz? Mən şəhid anasıyam, sizdən xaiş deyirəm, artıq dərəcədə. Prezidentimizə üz tuturam, mənim əlacım ancaq ona qalıb ki, Mehriban xanımdan və prezidentimiz İlham Əliyevdən. Mənə köməkdarıq eləyim, mənim oğlumun ordeni də evinə təqdim olunsun, bir də adına ev onun təsəllim olsun, verilsin. Xaiş deyirəm sizə. Nə icra məni eşitdi, yalandan gedirəm, yazırlar oraya. Bilməyirsən, nə yazırlar? Hə, yaxşı git. Bankomata getmişəm, danışır telefon, deyir, hə, getdim. Hə, gətirəcəklər, 2-3 günə gətirəcəklər. Mən niyə yola bilirsiniz? Mən 22 yaşında oğul qoymuşam yerə. Mənim yurdum bağlıdır. İndən sonra mənim tutunacaq heç nəyim yoxdur həyatda. İkinci qrup 50 qızımdır. Mən sizə köməkdarıq istəyirəm ki, mənim uşağımın ordenini təqdim eləsinlər. Mən prezidentimizə xaric deyirəm. 4-5 radələri olardı. Bizə xəbər gəldi kənsavetindən ki, oğlunuz şəhid olur. Yəni, gətirirlər. Elə bizim onunla da elə bil dünyamız yıxılıb, evimiz bağlı qalıb. Hər bir şeydən əlimizi üzmüşük. Yenə vətən sağ olsun. Prezidentimiz sağ olsun, prezidentimizin xanımı Mehriban xanım sağ olsun. Çox bizə yaxşı qayğı görsədir, çox bizə
hər bir şeydə daimi danışır. Şəhid analarının daimi yanındadır. Ancaq onun burada olanlar heç biri elə bilmir. Heç nə elə bilmirlər. Toz icra hakimiyyətdə, vankomatda gedirik, yanına düzgə ola bilirlər. Sizdən xahiş edirəm. Bizim səsimizə səs verəsiniz. Sizdə köməkdarlıq istəyirəm. Mənim oğlumun haqqı nədir, onu tələb edirəm. Ona o qalan bir ordenidir, bir də o ev veriləsidir. Onun adına təsəllim. O mən neynəyəsim, ancaq təsəllimdir o mən. Yəni, biləm ki, mənim də oğlumun torpaq uğrunda qanı tökülüb, onu da ondan mənə bir yadigar, bir hədiyə, onun adını yaşatmaq üçün. Onun adı ömürlük yaşasın ki, bu evdə, bu ordenidə mənim oğlumun, mənim oğlum qəhrəmancasına döyüşüb. Mənim oğlum elə belə oğul olmuyor. Hər şeydə irəli gedən oğul olub, mərd olub, hər şeyə güvənib, özünə güvənib. O nənəsinə deyirdi, nənə, əmmin deyirdi, qısasını yerdə qoymuşam. Xahiş edirəm prezidentimizdən. Mənim sözümü eşidə, mənim səsimə səs verəsiniz. 13 gün idi, qız qaçırmışdı, sentyabrın 15-i qız qaçırmışdı. 8 gündə qaldı yanında, 8 gündə sonra o çıxdı, getdi. Yəni ki, getdi, gedəndən sonra da şəhid oldu, ayın 27-si günüdür. Şəhid oldu, elə gəldi, ondan sonra da həyat yoldaşı 52 günlə kimi durdu. Sonra cavan uşağı idi, 18 yaşı var idi. Yəni, çıxdı, getdi. Mən nə deyim, mənim talihim də belə qara gəldi. Həsənov Abil Əmrəstan oğlu. Toğduranın Əlbələ kəndində 1927-ci ildə anadan olmuşam. Mənim bir oğlum, bir qızım var. Oğlum da oğlum 1999-cu 8-ci ay, 3-ü 8-ci aydır anadan olub. Oğlum Həsənov Sərxan Abil oğlu öz istəyinlə hərbiyə gəldi. Haradasa 6-7 ayda öz istəyinlə də Füzuli zonasına, Beləqan zonasına öz istəyinlə getdi. 26-cı günü zəng elədi ki, ata biz hazırlaşırıq torpaqlarımızı azad eləmək üçün. Mən dedim, Sərxan, özünü gözlə, özünü qoru, dedim, məndən qorxmasa. Mən əmin kimi torpaqlarımızı azad edəcəm. Əmin qısasını alacaq mən. Dedim, Allah özü sana kömək olsun. 27-ci gün saat 7-də Füzuli zonasından hücum elədilər. O səkən yardılar, keçdilər. Pimpensində saat haradasa olar 1-2 radələri vuruldu, şəhid oldu. Saat 4-5 radələri onun xəbər gəldi mənə. Saat 6-7-də özü gəldi, gətirdilər. Saat 11-də gecə ilə sərhəd olduğuna görə gecə ilə dəfn elədik. O günü, bu günü müraciət eləmişəm hər bir yerə. Nə paltarından, nə bir onun sənədlərindən bir xəbər yoxdur. Paltarlar olubdu, üstündə kart olubdu, sənət olubdu, 15 manat pul olubdu. Onda orada məlumat verilir ki, bizdədir, gətirəcəyik, hələ də gözləyirik. Telefon da olub, telefon da orada zampazində olubdu, zampazində kimə verib bilinmir. Elə hər vaxt danışmışam, hər maraqlarımı gətirəcəm. Hələ də gözləyirik. 95-də də Həsən Əmrəstan olub, qardaşım şəhid olub, 20 yaşında. Yəni biz bir dənə qayğı istəyirik, başqa heç nə istəmirik biz. Hələ və mənim istəyim odur ki, həmi qardaşım, həmi oğlum, oğluma medalla təltib olmalıdır. Bana az olsa təsəllü olsun. Mən bir dənə sizdən xaricdim, odur. Tanınsın, bilinsin, özü də ki, Tozun Qərbəl kəndi, hamı yaxşı bilir ki, biz sərhəddə, mən özüm gözümü açandan müharibənin içində böyümüşəm. Xahişim odur ki, qiymət verin.